Salam aleykum dəyərli dostlar, dəyərli izləyicilər. Bu günlər Binə qəsəbəsində sizlərə Taxta Sunovkanın yanında çox gözəl bir həyət evimizin çəkilişinə gəlmişik. Salam değerli TikTok ve YouTube Short videosunu izleyicilerim. Mükemmel evimizin təqdimatındayıq Sultanov ailesi olarak 051 558 08 28 Röşən bəyin əlaqə nömrələri. 055 570 96 40 Aysu xanımın əlaqə nömrəsidir. Bu evi qaçırma, bir şansdır. Buyur zəng elə, gəl bu ev sizin olsun. Keçdik təqdimata. Allah. Ya Allah, dəyərli dostlar, dəyərli izləyicilər, bu günləri Binə qəsəbəsi Taxta Stanovkanın yaxınlığında sizlərə yola yaxın bir dənə mükəmməl bir ev çəkəcəm. Evimizin qaz sayğacı, işıq sayğacı, bütün kommunalləri var. Dəyərli dostlar, su bakı, hər bir şəraiti öz yerində. Girdikdə bax belə bir həyətimiz var, naveslənibdir qəşəng. Çox səliqəlidir. Dəyərli dostlar, hər bir şey öz qaydasında. Giririk bax beləsinə bir pirixodnikdir, həyət yanı pirixodnikidir. Oturmaq üçün yeri, kombisi, hər bir şəraiti var dəyərli dostlar. Qiymət 55 min Azərbaycan manatına real alıcılara cüzi endirim olacaq. Kamera sisteminə qədər quraşdırılıb dəyərli dostlar. Gördüyünüz kimi arxa tərəfdə də toyuq cüzə saxlamaq üçün yeri, ağacı zadı var. Daxil olacağam inşallah evimizin içinə. Mütləq kanalı bəyənin. Abunə olaraq zil düyməsinə toxunaraq bildirişləri açmağı unutmayın dəyərli dostlarım. İnşallah bax həyətində belə manqalına qədər var. Allahın izni ilə daxil oluram evimizin koridor hissəsinə. Ya Allah, bismillah və la havlə və quvvətə illa billah. Selamun aleyküm. Baballah. Bax evimizin belə bir mətbəxi dəyərli dostlarım. Oturmağa yeri. Salam aleykum. Nə var nə yox dedə, keyfin alın. Kondisionerlər yəqin ki götürüləcək. Elektronika çıxır, əşyaları götürürsən. Qazdır, işıqdır, xuna mebeli zad qalacaq bunlar. 55 min içindədir. Doğrudurmu? Real alıcıya endirim olacaq. İnşallah olacaq. Bəli, dəyərli dostlarım, bax gördüyünüz kimi endirim də olacaq. Xeyir, satana da xeyir. İlahi amin qardaş. Bax evin sahibidir, öz ağzından duasını da verdi. Xeyirli uğurlu olsun. Girirsən bax belə koridor, dostlar. Bax belə bir sanitar qovşağı gördüyünüz kimi. Sonra evimizin bax belə bir spalnisi, bax gördüyünüz kimi yataq otağı, çox səliqəli, evimizin qonaq otağı, geniş, nə boyda. Özdə bütün pəncərələr işıqlı, patolog apşıpqadır. Yəni özünüz bilirsiniz ki, bugünkü günə apşıpqa da qiymətlər yəni bahadır. Belə götürəndə şeydən baha çıxır. Kamera sistemi zadı hamısı quraşdırılmış bir evdir. Wi-Fi-nə kimi, internetinə kimi var. Qaz, işıq hamısı daimidir dəyərli dostlarım. Real alıcılar buyurun əlaqə saxlayın. Bu ev promoy nəzarətə nəzarət. Bax evin içindən belə kamera sistemi var. Dostlar, real alıcılar təcili zəng eləsinlər inşallah. Buyurun, Aysu xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Qiymət 55 min. Real alıcılara da endirim var.